12 Azərbaycan vətəndaşı yaşamaq uğrunda mübarizə aparmaq üçün nə az, nə çox. Vətəndən düz 2 fəsil uzağa üz tutdular. Bura Namibiyadır. Yer kürəsinin, o cümlədən Afrikanın ən qızmar nöqtəsi. Onlar qorxunun üzərinə yürüyərək, özlərinə həyatda kim olduqlarını isbat edəcəklər. Mübarizədən üzüağ çıxmış ekstremal, 40 min dollarla yarışı sonuncu olaraq tərk edəcək. Salam, Vaxelin baş sponsorluğu ilə Azərbaycan teleməkanının ən fərqli reality şousu olan Ekstremə baxırsınız. Smart Mobile və Eray Flexen Design-ın dəstəyi ilə hazırlanan bugünkü buraxılışımızda da siz tamaşaçıları maraqlı hadisələr gözləyir. Az sonra biləcəksiniz ki, yuxularında da SAP şirkətinin 100% halal məhsullarını görən ekstremallarımız başaq inam sığorta ilə sığortalanıb hansı macəraları yaşadılar? 1. Eşidən kimi kanyondakı daş boyda daş düşdü onun başına. Müsahibə verdikləri vaxtı kimin mənə sözü varsa mənim üzümə desinlər, arxamca danışmasınlar. Yox, mənim damcam danışmasın, yox, mənim damcam deməsin. Mən düşünürəm ki, burada belə qəbahətli bir şey yoxdur. Kim nə vaxt istəyir, danışa bilər, kim nə istəyir, deyə bilər. Mən demirəm, mənim arxamca kimsə danışıb. Hansı ifadəni işlətdiniz? Hansı ifadəni işlətmişəmsə desin, mən də cavabını verim. Bunu heç kim qadağan eləyəməz. Mən belə başa düşürəm ki, ancaq qalmaqallı telelayihələrdən biri olacaq bizim reality show. Dəyişib inkişaf edən Vaxelimiz evinizdən çıxmayaraq balansınızı artırmağı sizə təklif edir. İndi siz istənilən bankın plastik kartı vasitəsilə onlayn rejimdə Vaxel xidmətlərinə görə heç bir komissiya haqqı çıxılmadan və ya əlavə pul tutulmadan ödəniş edə bilərsiniz. Hesabınızı ödəmək üçün sadəcə Vaxelin 3w.vaxel.com saytında plastik kartlarla onlayn ödəmə səhifəsinə daxil olmağınız kifayət edir. Afrikaya gəldikdə isə bu həftə Atlantik okeanın sahilində çox maraqlı yarışma baş tutdu. Ekstrem reality show-a baxırsınız. Dahilərdən biri belə deyib. Həyat nə tamaşa, nə də bayramdır. Həyat çətin bir imtahandır. Ekstremallarımız artıq 4-cü həftə idi ki, həyat imtahanına çəkilmişdilər. Onlar Namibiyada vətəndən 2 fəsil uzaqda, hər tərəfi dağ olan Moonland Escape-də yurt salıb yaşama uğrunda mübarizəyə davam edirlər. Bu da növbəti günlərdən biri. Səhər saat 5:45-di. Yuxudan ən tez Smart komandasının nümayəndəsi Nurlan Əzizbəylə oyanmışdı. Yəqin ki, gecə 2-də yatıb, səhər 5-də yuxudan oyanmaq aclığa dəlalət eləyirdi. Tox qarına yatan digər ekstremalları isə
prodüser Sənan Abdullayev həmişəki kimi podyom komandası ilə oyatdı. Podyom, podyom. Yarım saada hamı yeməkxanada. Bəlkə də ekstremalların Sənana olan dırnaq arası məhəbbəti onları hər gün səhər 5-də kal yuxudan oyatmasından qaynaqlanır. Ekstremallarımız bu dəfə də Atlantik okeanına üz tutmuşdular. Yol boyu isə səs-küylü şov-biznesçilər öz vərdişlərindən geri qalmayaraq, qəribçilikdə streslərini özünə məxsus şəkildə atmağa çalışırdılar. Elə hey dayanmadan zarafatlaşırdılar. Gözəl haralısan, yar haralısan. Azərbaycanlı. Gözəl haralısan, yar haralısan. Gözlərindən artan, yar haralısan. Gözlərindən görürəm, sən Bakının maralısan. Bakının maralısan, sən maralısan. Gözlərindən görürəm, sən Bakımın maralısan. Bakımın maralısan, yar haralısan. Amma şou iştirakçılarının xəbəri yox idi ki, onlar üçün təşkilatçılar artıq 4-cü həftə idi ki, maraqlı sürprizə hazırlıq işləri görmüşdülər. Sizcə Azərbaycanda müxtəlif bahalı parfümlərlə ətirlənən xanım ekstremallar üçün 22 gün istidə iylənərək, ifunət iyi verən balıqların içindən nə isə axtarıb tapmaq sürpriz deyilmi? Düzdür, kanyondan yerə enməklə müqayisədə bu mərhələ biraz təhlükəsiz görünür. Amma nəzərə almalıyıq ki, yerli əhali çəkilişlər apardığımız bu ərazini akulaların məskəni kimi də adlandırırlar. Yəqin ki, Eybidi Malik növbəti ibadətində ekstremallarımızın akulalardan hifz olunmasına aid dua eləməyi unutmamışdı. Texniki heyət yarış öncəsi hazırlıqlarla məşğul idi. Yarı ac, yarı tox ekstremallarsa, fürsəti əldən verməyib, özlərinə qida axtarmaqla məşğul idilər. Çünki onlar yaxşı bilirdilər ki, təşkilatçılar ən xırda nöqsanlara görə hətta qalib komandanı cəzalandırıb ac qoya bilərdilər. İki həftə əvvəl Eray komandası buna görə təşkilatçılara müharibə elan eləmişdilər. Prodüsör Sənan, hansısa çadırdan, qadağan olunmuş əşyalardan filandan taparsa, hər iki komanda bu günləri cəzalandırılacaq. Ac və sus. Yox, sən tapandan sonra Emin mənim deyildi ki, sən fikir vermədin. Dedi ki, xahiş edirəm, suları könüllü qoyun, mən heç kimə iş edəməyəcəm. Dedi, üzdüməzdim mən. Mən dedim, amma ondan sonra Nadir Qafarzadənin... O birisi komandada çıxdı da. Fərqi nədir? Mən demədim ki, Eray komandasından çıxsa könüllü qoysunlar. Yəni belə, faktiki olaraq hər iki komandayı mən müraciət elədim. Çəkiliş apardığımız ərazi dorab qoruğuna aid olduğundan orada balıq tutmaq və ya digər dəniz məhsullarını əldə eləmək yasaq idi. Amma aclıq hissi ekstremallara güc gəldiyindən onlar hətta Afrikalı polislərə 800 avro cərimə ödəməyə hazır idilər. Miziyalardır. Biz isə axşam onları yeməli olacaq. Çünki olma bilirsin ki, axşam ac qaldıq. İnsan ac qalanda hətta bu vitə miziyalar deyə bilər. Prodüserimiz Sənan, yarı ac olan komanda üzvlərinə xəbərdarlıq etsə də, onun sözlərinə şıltaq ekstremallar məhəl qoymayaraq midya toplamağa davam edirdilər. Bu ölüdür, bu ölüdür deyəsən, var? Ölü deyil, hazırdır, oradandır. Ha, yox. Tap dostum. İştirakçılar. Ha, burada Milli Parkın ərazisidir, cərimədir onları yığdıq orada. Burada da həmətənlərimizin bəxti gətirdi. Qoruqdakı qadağaların pozulmasına baxmayaraq, şou iştirakçıları Namibiya polisinin gözündən yayına bildilər. Necə deyərlər, okeandan toplanılan dəniz məhsulları onlara pulsuz başa gəldi. Belə də ki, nədən qorxmalıdırlar? 800 avro toyda oxuduqları heç bir mahnının pulu eləmir. Düz deyil, ay nadir. Biz isə bircə şey deyə bilərik. Allah bazar versin. Necəsən, necədir? Evdə nə var? Amma bir dəqiqə vaxtım var. Evdə necədir hər şey? Şeydən eynir. Hər şey yaxşı, sən özün nəsən?
Mən yaxşıyam, sağ ol. Necəsən ürəyim? Göyündə anamı kurs edirəm də. Əslində ehtiyac yoxdur sıravda. Necəsən mama? Yaxşı, fostana danışma. Öpürəm mama, öpürəm. Allah amanında, sağ ol. Mənim üçün dualar elə mama, sağ ol. Hər şey normal mi? Denizim nə yapıyor, Daniel nə yapıyor? Normal mi hər şey? Çok özledim. Tamam canım, hadi. Tamam oldu. Hadi benim için öp, tamam mı çocuklarım? Hadi sizi çok seviyorum aşkım. Görüşürüz. Kendinize iyi bakın. Mama necesin? Abi ne yapıyorsun? Evdesin? Kaç yıla? Xaraşo çekirler bizi. Ne tersene zengi vururam. Səbiş necədi? Səbiş, Şanis necədi? Yaxşıdır. Sen normal mi var? Şükür Allah'a, yaxşıyım. Bayaq toydan söz saldıq. Bir məqamı da nəzərinizə çatdıraq ki, Eray komandasının üzvləri ötən yarışda qalib olduqları üçün hər iştirakçı Baxelin sərfəli roaming xidmətindən istifadə edərək 1 dəqiqə 30 saniyə telefonla danışmaq hüququnu qazanmışdı. Hər kəs evə zəng etdiyi halda Rüfət Axundov ona ayrılmış vaxtı öz prodüserinə zəng eləyərək toy sifarişinin öyrənilməsinə sərf elədi. Toylar tutsun, 29'da tutsun, 31'de tutsun. Bakıdayım hocam, devam. Bana da tutsun. Devam. Neyse Vüqar. Vüqar. Neyme salamasılıqdır, salamasılıqdır. Ha, dur, müqayyət olun, şey, sözünde olsun Vüqar. Devam, toy tutsun, Rüfət tutsun, Rüfət de. Devam. Toy tutsun. Bir saniye. 14 saniye. Çıxardı. Bir tane de. Hörmətli Rüfət bəy. Əgər toy üçün bu qədər darıxmısansa, onda bəxtini bir Afrika toylarında da sına. Bəlkə Afrikalılar məclis aparmağını bəyənib, sənə həmişəlik burada saxladılar. Çəkiliş məkanında həmvətənlərimiz maraqlı hadisənin şahidi oldular. Bu kadrlara diqqətlə baxın. Birazdan bütün bu gördükləriniz suyun altında qalacaq. Çünki hər gün geriyə çəkilməkdən yorulmayan Atlantik okeanı günortaya doğru sahilə tərəf hücum edir. Suyun səviyyəsi qalxır. Amma Smart komandasının deyəsən hücuma keçmək fikri yox idi. Əksinə, Eray komandası 4 həftə boyunca bütün yarışlarda qalib gəldikləri halda yenə də yarışa ciddiyyətlə yanaşırdılar. Məsləhətləşmələr, qum üzərində cızmaqaralar və s. Bu günləri İştirakçılarımız Kəmsaytdə, düşərgədə boş dayanmadılar. Bu günləri ödül oyunu olacaq. Azərbaycandan, doğma vətənimizdən bir sürprizimiz var. Artıq hazırlıq işləri başa çatmışdı. Ekstremalları təlimatlandırmağın tam zamanı idi. Belə ki, bu mərhələdə yarışmacıları iylənmiş balıq və dəniz məhsulları olan xüsusi qabda yerləşdirilmiş 15 ədəd açar gözləyirdi. Məhz bu açarlar vasitəsilə okeanda quraşdırılmış qurğulardakı qıfıllı qutuları açmaq tələb olunur. Hansı komanda daha tez qıfılı açıb qutunu sahilə çıxararsa, günün qalibi də elə həmin komanda olacaq. Xatırladırıq ki, sahilə çıxarılmış 4 ədəd qutu düzgün yerbəyer edildikdə Smart Mobile şirkətinin loqosu alınmalı idi. Sizin üçün 2 kater hazırlanıb, eyni katerlərdir, amma ötən həftəki kimi olmasın, xüsusən də Dəyanət İsmailova aiddir. Deməsinlər ki, təşkilatçılar ayrı seçkili salırlar. Oradakı qayıqçılar, yenə də deyirəm, Namibiya vətəndaşlarıdır. Onlar komanda üzvlərindən heç kimi tanımır.